İmtahanlarda 700 bal topladığıma görə çox sevinirəm. Bunun üçün ilk növbədə müəllimlərimə, valideynlərimə, mənə dəstək olan hər kəsə təşəkkürümü bildirirəm. Bunu müsahibəsində 4-cü ixtisas qrupu üzrə ali məktəblərə qəbul imtahanında ən yüksək nəticə göstərərək 700 bal toplayan 125 nömrəli Tam Orta Məktəbin məzunu Nigar Ağazadə söyləyib. Ali məktəbə qəbul imtahanlarının birinci cəhətində 697 bal yığmışdım. 700 bal üçün cəmi 3 bal çatmırdı və bu məni çox məyus etmişdi. 2-ci dəfə imtahanda iştirak etməyə də çox tərəddüd edirdim. Müəllimlərim və ailə üzüflərim arasında ikinci dəfə imtahanda iştirak etməyimə razı olanlar və olmayanlar da var idi. Ən çox peşman olmaqdan qorxurdum. Buna baxmayaraq ikinci dəfə şansımı sınamaq qərarına gəldim və imtahanda iştirak edərək maksimum nəticəni göstərdim. Niqar Ağazadə qeyd edib ki, imtahanların cavabını çox həyəcanla gözləyirdi. Ali məktəblərə qəbul imtahanlarına ikili hazırlaşdım. Əvvəlcə 1-ci ixtisas qrupu üzrə hazırlaşırdım, lakin 10-cu sinfin sonunda fikrimi dəyişərək 4-cü ixtisas Kösrə imtahan verməyi qərar aldım. Ona görə də qarşımda olan bir il, yəni 11-ci sinifdə təhsil alarkən çox gərgin və məsuliyyətlə çalışdım. Zəhmətimin bəhrəsini görmək məni çox sevindirir. Bu uğuruma görə xüsusən müəllimlərimə, mənə dəstək olan valideynlərimə böyük təşəkkür edirəm. Müəllimlərimin mənə verdikləri təsirin qarşısında bu uğuru qazandığım üçün çox sevincliyəm. Onun sözlərinə görə imtahandan çıxandan sonra suallar yoxlatdırıb və hamısının düz olduğu məlum olub. Doğrusu o qədər əmin idim ki, elə 700 da gözləyirdim. Çox şadam ki, məqsədimə çatdım. Məqsədim isə həkim olmaqdır. Artıq Türkiyədə bəzi universitetlərə müraciət etmişik. Əgər alınarsa, təhsilimi orada davam etdirmək istəyirəm. Amma ölkəmizdə seçimin Azərbaycan Tibb Universitetidir. Qeyd edək ki, 125 nömrəli tam orta məktəbin məzunu olan Nigar Ağazadə imtahanın birinci mərhələsində 300, ikinci mərhələdə də 400 toplayaraq ölkə üzrə ən yüksək nəticəni göstərib.